Biz indi Asib bəylə Hüseyn Abdullayev mövzusunu müzakirə etməyə çalışacağıq. Mənim bir neçə sualım var və nəyə görə Hüseyn Abdullayev və hansı mövzuda onu da açıqlayacağım. Hüseyn Abdullayevin görüntüsünü gətirim ekrana. Bu şəxs, əziz dostlar, hazırda həbsdədir. Ötən il Türkiyədə saxlanılıb aparıldı Azərbaycana və Hüseyn Abdullayev Almaniyada siyasi oturum almış şəxs idi. 2005-ci ildə Hüseyn Abdullayev deputat olmuşdu. Deputat olduqdan təxminən bir il sonra Azərbaycan hakimiyyətin, xüsusən hüquq mühafizə orqanların tənqidə tutmağa başladı. Daxili İşlər Nazirliyin və s. o zaman bir təşkilat da yaratmışdı. Oğuz Eli idi, səhv eləmirəmsə adı. Ondan sonra onu susturmaqdan ötürü parlamentdə Fəzail Ağmalı vasitəsilə provokasiya çəkib davaya cəlb etdilər və həbs etdilər. Həbsdən sonra Hüseyn Abdullayev bir müddət, qısa müddətdə həbsdə oldu. Sonra azadlığa buraxıldı. Azadlığa çıxandan sonra Almaniyaya mühacirət etdi. Almaniyada olarkən də Azərbaycan hakimiyyətinin ünvanına çox sərt bəyanatlar verdi. Bir neçə, Asib bəy, sən onda həbsdə idin, bəlkə də izləyə bilmədin, bir neçə musiqilər yazdı etiraz ruhunda. Çox kəskində statuslar yazırdı. Hakim rejimlə barışmaz bir münasibətdə idi. Bütün bunlara baxmayaraq, dostlar, əziz tamaşaçılar, Hüseyn Abdullayev Azərbaycan cəmiyyətində, xüsusən müxalif kəsimdə tam etimad göstərilən personaya çevrilə bilməmişdi. Ona görə ki, Hüseyn Abdullayevin keçmişi ilə bağlı bəzi suallar vardı. Açıq, mən hələ o sualları onun özünə də verə bilməmişəm. Bir dəfə Avropada olarkən, cəmi bir dəfə mənim onunla yazışmam oldu, inboxuna yazmışdım. Amma nəsə bir-birimizi düz anlamadıq, ən azı o məni düz anlamadı. Ondan sonra heç bir münasibətim olmayıb və mən jurnalist kimi də, bir siyasi fəaliyyətlə məşğul olan şəxs kimi də məni maraqlandıran, cəmiyyəti maraqlandıran sualları ona verə bilməmişdim. O suallar ki, bu gün də deyilir ki, Hüseyn Abdullayev 90-cı illərin sonunda hakim rejimin, Əliyev rejimin müdafiə eləyən qoçu dəstələrinə rəhbərlik edib, mitinglərin dağıdılmasında və s. Bu məsələyə görə Hüseyn Abdullayev bir mənalı qarşılanmır. Amma bu da faktdır ki, ən azı 2006-cı ildən bəri rejimlə barışmaz münasibətdədir. Ən sərt formada İlham Əliyev onun ətrafına sözlərini deyir. Bu Hüseyn Abdullayev mövzusunu Asib bəy nəyə görə seçdim? 2 gün əvvəl, 2-3 gün əvvəl mən keçmiş prokurorluğun müstəntiqi Rüfət Səfərovun bir statusunu gördüm. Keçmiş siyasi məhbus və indiki ictimai siyasi fəal. Mən onu ekrana gətirirəm. Deməli, Hüseyn Abdullayev barəsində, dostlar, Rüfət Səfərovun statusu var. Mən indi ekranda onu görürsüz, gətirmişəm, oxuya bilərsiniz. Rüfət Səfərov belə bir çağırış etmişdi ki, Hüseyn Abdullayev deyir ki, son məhkəmələrinin birində deyib ki, kömək edin, məni öldürəcəklər və bu çağırışla ölkədə fəaliyyət göstərən hüquq müdafiə təşkilatlarına, insan haqları ilə məşğul olan insanlara, müxalifətçilərə müraciət edib və Rüfət Səfərov bu məsələləri qabardaraq öz izləyicilərinə, öz Facebook dostlarına sual etmişdi ki, Hüseyn Abdullayevi müdafiə etmək zəruridir, yoxsa yox. Mən bu verilişi hazırlayanda onun statusunun altında şərhlərə baxdım. Təxminən 300-ə yaxın şərh gəlmişdi. Təxminən 70%, 65%, bəlkə də 75% insan zəruri olduğunu deyirdi. 30-35% insan isə hələ də şübhələrin qoruyurdu və belə münasibət bildirirdilər ki, elə Hüseyn buna layiqdir, bu cəzanı çəkməlidir. Eyni statusu Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Namizə Səfərov yazmışdı. Mətləb Mütəllibli var, keçmiş prokurorluq işçisi, o da yazmışdı. Yəni, o baxımdan yazmışdı ki, Hüseyn Abdullayevin bu çağırışına biz onunla həmfikir, eyni əqidədə olmasaq belə laqeyd qalmamalıyıq, onu ölümün işgəncənin caynağından xilas etməliyik. Mənim elə sualım həm Asib bəyədir, həm də dəyərli tamaşaçılarımızadır ki, yazasınız şərh yerindəki Hüseyn Abdullayev
müdafiəyə layiqdimi, yoxsa layiq deyilmi? Azərbaycan müxalifəti özünü müxalif sanan insanlar onu indiki situasiyada müdafiə etməlidir, yoxsa yox? Asbəy, mənim müqəddimən biraz geniş oldu. İstədim ki, Hüseyn Abdullayevi tanımayanlar da tanısın və onun keçmişinə biraz ekskurs elədim. İndi isə söz sizdədir, elə bu sualdan başlayın ki, Hüseyn Abdullayevin müdafiəsi zəruridirmi müxalifət tərəfdən, ictimai siyasi fəallar tərəfdən, yoxsa yox? Natiq bəy, sizə bir ilginç məlumatı vermək istəyirəm bunu deməmişdən əvvəl. Deməli, Hüseyn Abdullayevin tutulmağı bir nəfərlə dəyişdirilir. Mən 16 saylı cəzaçəkmə müəssisəsində olanda orada bir türkiyəli məhbus var idi. Mustafa Ceyhan. Mustafa. Ceyhan Mustafa Batumi şəhərində yaşayırdı. Türk vətəndaşı idi. Mənim həm yaşadığım idi. Çox qabiliyyətli, qanacaqlı, mərifətli bir oğlan idi. Bir il azadlıqdan məhrum edilmişdi sərhəd pozunluğuna görə. Gürcüstəndən Azərbaycana qanunsuz keçmə cəhdinə görə. Amma o Türkiyə tərəfindən axtarılırdı və onda ittiham olunurdu ki, Türkiyə hökuməti onu Batumi şəhərinin imamı elan eləmişdi. Yəni, daha doğrusu, Fəthullah Gülənin tərəfindən Batumi şəhərinə imam təyin olunduğunu iddia edirdi Türk hökuməti. O, azadlığa çıxandan sonra buraxılmaq əvəzinə onu tutub apardılar başqa bir saxlama yerinə. Orada yenidən məhkəmə elədilər. Məhkəmə nəticəsində Azərbaycanda olan məhkəmə Mustafa Ceyhanı təqdim elədi Türkiyə, əvəzində Türkiyə Hüseyn Abdullayevi təhvil verdi Azərbaycana. Yəni, bu təxminən giroh dəyişmə kimi bir hadisə oldu. Çox təəssüf edirəm. Üzr istəyirəm, Asif bəy, dəqiqləşdirək. Həmin o türk vətəndaşı sizlə bir yerdə cəza çəkib. Bəli, cəza çəkildi. Çox yaxında münasibətim var idi, dostluq münasibətlərim var idi. Və o azadlığa çıxandan sonra təzədən təkrar tuturub Türkiyəyə? Bəli, azadlığa tutulandan çıxan kimi bir ili tamam olandan sonra bunu təzədən tuturlar və həmin məsələ ilə bağlı Azərbaycan və yaxud Respublika qəzeti, hökumət qəzetlərindən birində getmişdi o yazılar, böyrə getmişdi yazı. Azərbaycan məhkəməsi, bilməm, Səbail dağın ya hansısa, qərar verir Mustafa Ceyhanı Türkiyə təqdim eləmək üçün, Türkiyədə də hansısa məhkəmə qərar verir Hüseyn Abdullayevi Azərbaycana təqdim. Hə, eyni gündə təqribən, bəli, ölkələr bir-birinə bir növ o düşmən ölkələrlə olur girov dəyişmə, əsirlərin dəyişdirilməsi. Təxminən buna bənzər bir hadisə oldu. Elə bunun özündə mən diskriminasiya görürəm, Hüseyn Abdullayevə qarşı haqsızlıq görürəm. İkinci bir tərəfdən bu hüquqların müdafiə eləməklə bağlı. Bilirsiniz ki, mən Natiq bəy hüquqşünasam, bir 15 ildə nümayəndəlik fəaliyyəti ilə məşğul olmuşam. Ümumiyyətlə, insanın hüquqların müdafiə eləmək lazımdır mı sualı doğru hesab eləmirəm. Yəni, bu mütləq lazımdır, bu aksioma. Adam yeyənin də, baş kəsənin də hüquqları müdafiə olunmalıdır. Yəni, bilirsiniz, vəkil, uzaq ki, biri adam öldürür, onun vəkili olmur, olur. Vəkil onun əməlin müdafiə eləmir. Onun hüquqların müdafiə eləyir. Hüseyn Abdullayev birinci gəlin görək niyə həbs olunub, hansı cinayətə görə həbs olunub. Buna indi mən bilmirəm nə dərəcədə həqiqətdir, amma lap tutaqçı vergi qaçaqmalçıq eləyib, vergidən yayınıb. Buna görə onu öldürmək lazımdır. Buna görə ona işgəncələr vermək lazımdır, yox. Cinayət edib, hansısa bir cəzasını versinlər, cinayətinə adekvat, əgər bu siyasi səbəblərlə deyilsə. Birincisi, Hüseyn Abdullayev həbs olunmuşdu, iddiamlar dirəli sürülmüşdü, sonra onu bıraxdılar. Səhv eləmirəmsə, prezident təhvil eləmişdi onu, səhv eləmirəmsə. İndi sonra təzdən, indi bir cinayətə görə bu təzdən ikinci dəfə tutulur. Ondan sonra da bu Azərbaycanda yaşamayıb, heç bir vergidən zaddan da söhbət gedə bilməz. Almaniyada yaşayıb, oturmalı. İndi təzdən bu qisasçılıq məqsədi daşır. Burada heç bir, yəni, hüquq addımdan söhbət gedə bilməz. Onu hansısa formada, belə deyək də, Türkiyə hökuməti ilə qaranlıq alışverişin nəticəsində həbs olunub Azərbaycana gətirilir və müəyyən işgəncələrə, təhdidlərə, həyatından hətta məhrum edilməyə cəhdlər olunur və bu da elə bir vəziyyətdə tutur ki,
Şübhəsiz ki, belə bir vəziyyətdə olan adamı müdafiə eləmək lazımdır. Şəxsən mənim mövqeyim budur ki, Hüseyn Abdullayev müdafiə olunmalıdır. Onun hüquqları müdafiə olunmalıdır. Ona qarşı hər hansı bir diskriminasiyanın, qanunsuzluğun baş verməsi qarşısı alınmalıdır. Cəmiyyət buna etirazını bildirməlidir. Hüseyn Abdullayev bir zamanlar hökumətin tərəfində olub, müxalifətin əleyhinə olub. İkincisi, bununla bağlı müəyyən sonradan atdığı addımlar, mən hesab edirəm ki, onun günahlarını xeyli dərəcədə yuyub. Hətta mən həbsdən əvvəl də yadımdadır, belə bir on musiqi bəstələmişdi, Susma. Belə bir klip də çəkdirmişdi. Hətta o klipdə mənim şəklim də var idi. CHP-çilərin əksəriyyətinin şəkillərini yerləşdirmişdi. Belə bir klip kimi çəkilmişdi. Müəyyən adam sözün deyib, belə bir o Quranda belə bir ayə var, Natiq bəy deyir, tövbə qapısı daima müsəlmanların üzünə açıqdır. İnsan müəyyən bir səhv yolda olub, nə vaxtsa bu səhvin başa düşüb, tövbə eləyib, o yoldan çəkinib, nəinki çəkinib, həmin antimilli, antixalq hökumətə qarşı, şəbəkiyə qarşı mübarizəyə girib, xeyli dərəcədə həyatın riski atıb, bu qiymətləndirilməli də açığı. Yəni, bu gedib milyonlarla pulu vardı, sakit hansısa bir Avropa ölkəsində mi, buradan mı başın aşağı salıb, yaşaya bilərdi açıq danışaq. Amma bu yolu seçməyib, mübarizə yolunu seçib, Azərbaycan xalqının, belə deyək, hüquqlarının müdafiəsi yolunu seçib, korrupsioner, antimilli, oğru hakimiyyətlə savaş yolunu seçib. Və bu yolu seçmək artıq onun müəyyən xalq tərəfindən dəstəklənməsinə imkanlar açır və mən hesab edirəm ki, o dəstəklənməlidir. Xüsusən onun elə bir işgəncəyə məruz qalmağı ki, artıq o özünə ölüm təhdidi hiss edir ki, onu öldürmək istəyirlər, ya zəhərləmə yolu ilə, ya o İlqar Məmmədov, İlqar Əliyevdə olduğu kimi asma yolu ilə, ki, sabah desinlər ki, bu özünü astı və s. Belə bir təhlükə yəqin ki, var. Hüseyn Abdullayev kifayət qədər ciddi adamdır. Yəni, uşaq deyil ki, yalandan belə bir şov düzətsin. Belə bir təhlükə var. Təhlükə o qədər ciddidir ki, artıq xalqa müraciət eləmək zorunda qalıb. Və hesab edirəm ki, həm hüquq müdafiəçiləri, həm siyasi fəallar, ümumiyyətlə geniş xalq kütlələri onun hüquqlarının müdafiəsinə qoşulmalıdır. Onu müəyyən dərəcədə belə deyək, o işgəncənin caynağından qopartmağa, almağa cəhdlər eləmək. Razıyam, üstəlik biz nəzərə almalıyıq ki, Hüseyn Abdullayev bizimki insanları tərəddüdə salan məsələ var ki, mitinglər zamanı müxalif fəallara qarşı zorakılıq edib. Ona görə mühakimə olunmur. Yəni, tamam başqa bir şeyə görə mühakimə olunur. Yəni, bu hakimiyyətlə barışmadığına görə, onlarla razılaşmadığına görə. Və Asif bəy çox incə bir məqama toxundu ki, burada Hüseyn Abdullayevin şəxsiyyətinin, onun dünya görüşünün, siyasi iddialarının müdafiəsindən söhbət getmir. Söhbət bir insanın, bir Azərbaycan vətəndaşının qanundan kənar pis rəftara münasibət məruz qalmasına etiraz etməkdən gedir. Və məncə hesab edirəm ki, Azərbaycanda hüquqi dövlətin qurulmasını istəyən, Azərbaycanda demokratik quruluşun bərqərar olmasını arzulayan hər kəs belə hallara qarşı səsini uzatmalıdır. Məsələn, ötən illərdə Azərbaycanda məhkəmə hökmü olmadan keçmiş MTN naziri Mədəd Quliyev bir 20-yə yaxın insana güllələdi. Biz o insanların heç siyasi fikirlərinə bələd deyildik. Bəlkə də onların bəzisi hökuməti tərifləyiblər, bəlkə də müxalifətə qarşıdır, pis münasibətdə olub, amma biz müxalifət olaraq, milli şura olaraq hökumətin bu addımını pislədik və qətiyyətlə bəyan etdik ki, baxmayaraq ki, bir çox siyasi qüvvələr həmin o ekstremal situasiyada susmağı üstün tutdular. Amma biz dedik ki, heç nədən çəkinməyərək, qorxmayaraq, müəyyən risk də alaraq dedik ki, bu addım qanunsuzdur, özbaşınalıqdır və dərhal dayandırılmalıdır. Heç kəs məhkəmə hökmü olmadan mühakimə oluna bilməz. Öldürülə heç bilməz, çünki Azərbaycanda ölüm hökmü yoxdur. Hüseyn Abdullayevə də bu baxımdan yanaşmaq məncə də doğru olardı. Asif bəy, insanları həm Hüseyn Abdullayev mövzusunda, həm də bu kimi mövzularda
tərəddüdə salan mı deyim, bəlkə də bir bəzi insanlara bəhanə verən faktlardan biri də odur ki, deyirlər ki, müdafiə eləyəcək, sonra çıxandan sonra başlayacaq müxalifətin əleyhinə danışmağa, rejimi tərifləməyə. Yəni bu riskə görə insanları, siyasi məhbusları müdafiədən məhrum etməyə dəyərmi? Açıq belə nümunələr də çoxdur. Məsələn, Eynullah Fətullayevdən tut Ruslan Bəşirliyə qədər ki, Ruslan Bəşirliyi ilə mən bir yerdə cəbhədə olmuşam, amma sonra gördüyümüz kimi keçdi hakimiyyətin tərəfinə, bu gün də hakimiyyət tərəfdə eləyir. Eynullah Fətullayev onu həbsxanada müdafiə eləyən Leyla Yunusa, İntiqam Əliyevə və digərlərinə qarşı həmin şəxslər həbsxanaya düşəndə ən böyük danosları yazan, qaralama yazıların yazan adama çevrildi. Yəni, bir çox belə nümunələr olduğuna görə, Asif bəy, insanlar tərəddüd yaşayır. Bax, bu barədə sən iki həyatın ikisində yaşamış şəxs olaraq məncə daha ətraflı danışa bilərsən. Çünki həm siyasi məhbus həyatı yaşamsan, həm də azadlıqda olub siyasi məhbusları müdafiə eləmsən və təkrar bizim aramızdasan. Ona görə burada qızıl yanaşma necə olmalıdır? Bax, biz neyniyək ki? Çünki mənim özümün də ürəyim doludur bu mövzuda. İnsanları qızğın müdafiə eləyirsən, sonra çıxırlar. Mən təbii bunu başa düşürəm. İnsanların heç kimə qarantı vermək olmaz. Heç biz özümüzə qarantiya verə bilmirik. Sabah necə olacaq? Amma insanların hamısı siyasəti o dərəcə ardıcıllıqla izləmir və bu dəyişmələri həzm eləyə bilmir. Onlarla insan yenə əqidəsində sabit qalır sizin kimi, digər dostlarımız kimi. Onlar heç gözə girmir. Amma kimsə dönüklük eləyəndə bu artıq cəmiyyətin şuuruna hopur və deyir ki, bax, siyasi məhbus. Müdafiə olundu, çıxdı sonra belə namərdliyə əl atdı. Bu barədə istəyirəm ki, sənin də ətraflı fikirlərini öyrənək. Natiq bəy, burada bir daha qeyd edirəm ki, qızıl orta odur ki, biz o adamın siyasi mövqeyini müdafiə eləmirik. Biz demirik ki, Hüseyn Abdullayevin təşkilatına gedək yerliklə üzv olaq. O hansı siyasi əqidənin yiyəsidirsə, biz də qoşulaq ona. Xeyr. Şəxsən mən Hüseyn Abdullayev hansı ideologiyanın daşıyıcısıdır, dəqiq bilmirəm. Bu barədə dəqiq məlumatım yox. Amma onun hüquqlarını biz müdafiə edirik. Ona qarşı olan haqsızlığı. Tutaq ki, bir nəfər yolun kənarında görürük ki, sakit durduğu yerdə bir nəfər başqa bir adam gəlib onu tutaq ki, döyür. Biz demirik ki, bu döyülən adam pis adamdırsa, gəl onu müdafiə eləmir. O pis adam da ola bilər, yaxşı adam da ola bilər, amma pis də olsa, yaxşı da olsa, onun hüquqları müdafiə olunmalıdır. Əgər o haqsızlığa məruz qalırsa, cəmiyyət bunun qarşısını almalıdır. Çünki haqsızlığı məruz qoyan tərəfə bizə etiraz edir. Cəmiyyətdə haqqın, ədalətin bərpa olunmalıdır. Bütün haqsızlıq edən tərəflərə etiraz bildirilir. Əsas məsələ haqqın, ədalətin ortaya çıxmağıdır. Biz ədaləti müdafiə edirik, insan hüquqlarını müdafiə edirik. Və bu bizim ali məqsədlərimizdən biridir. İnsanların hüququ olmayan yerdə heç bir demokratiyadan, azadlıqdan danışmaq mümkün deyil. Və o dönüşlərlə bağlı da demək istəyirəm. Bu dönüş çıxıb, dönük çıxandan sonra da xalq ona adekvat münasibətini göstərib. O nə vaxt ki, xalq yoldaydı, düz yoldaydı və hüquqları pozulurdu, qanunsuz həbsə məruz qalmışdı. Azərbaycan xalqı olaraq biz onları müdafiə elədik. Biz öz vicdan borcumuzu, vəfa borcumuzu yerinə yetirdik. Sonra o bunu necə qiymətləndirdi? 5-10 maada satdı, əqidəsini dəyişdi. Təzyiqlərə dözə bilmədi. Hansısa səbəbdən, ya zəlzələdən, ya vəlbələdən mövqeyini dəyişdi. Bu onun artıq problemidir. Və o mövqeyini dəyişəndən sonra o özü də ona qarşı haqsızlıq, ədalətsizlik eləmiş tərəfin tərəfinə keçəndən sonra artıq cəmiyyət də onun münasibətini bildirir. İndi gəlin belə danışaq. Bir zamanlar Eynullah Fətullayevi 100 minlərlə insan müdafiə edirdi. Bugün həmin sözü demək olar ki, insanlar yüz minlər yenə deyirlər Fətullayevi müdafiə edir. Prezident aparatından başqa inanmıram ki, hansısa struktur onu müdafiə edir. Sonra Azərbaycan xalqı da ona adekvat münasibət göstərdi və onu artıq heç kim nə hörmət eləmir, nə saymır. Olub sıradan böhtancının biri. Doğru.
Aspekt bu mövzu biraz mənəvi, biraz bəlkə də fəlsəfi mövzudur. Bəli. Yəni açığı mən o qədər rahat qərar verməyin yolun görmürəm, amma mənim bugünə olan təfəkkürüm, dünya görüşüm belədir ki, hakim rejim tərəfdən, iqtidar tərəfdən üz döndərən bu və ya başqa səbəbdən insanlar gözüm çıxdıya salınmamalıdır və onlara kütləvi belə məhəbbət nəğmələri də deyilməməlidir. Bir aydın yanaşma ondan ibarət olmalıdır ki, müxalifət nə sizlər, nə başqaları, heç kimin, heç kim, bir başqa insanın cinayətinin üstündən keçəcək səlahiyyəti yoxdur. Yəni kimsə bir cinayət eləyib, Zakir Qaralov, Ramil Yusubov sabah keçir müxalifətə, müxalifət deyir ki, sənin cinayətlərin bağışlandı. Müxalifətin belə bir iddiası, səlahiyyəti yoxdur. Burada söhbət mənəvi siyasi yanaşmadan gedir. Yəni kimin ki, mən Əli bəy Kərimlinin də çıxışlarında görmüşəm ki, Azərbaycan cəmiyyətinə qarşı, bəşəriyyətə qarşı ağır cinayətlərdə imzası, rolu olmayan insanların müxalif mövqeyə keçməsi tədbir olunmalıdır. Yəni biz bu yolu etməsək, əziz tamaşaçılar, onda özümüzü bloklamış oluruq və o yırtıcı hakim dəstəni də daha monolit eləyirik. Onlar düşünür ki, insandır. Hər insan birinci özün fikirləşir ki, düşünür ki, yaxşı, mən buradan bunlarla üz-göz olub, buradan ayrıldım, keçirəm müxalifət tərəfə. Heç hər hansı bir partiyaya yox, müxalif düşərgə. Amma o düşərgədə də məni həm müxalifət vurur, həm xalq vurur. Yəni belə bizim o el misali ilə desək, əli aşından da olursan, vəli aşından da. Mən bildiyim qədər hələ hakim düşərgədən xalq cəbhəsinə bu uzun illərdə keçən bir nümayəndə olmayıb. Yəni sizin seçimiz varsa ki, ancaq istinli, yəni həqiqi müxaliflər olsun, daha doğrusu əzəl gündən müxalifətçi olan bu rejimə belə bir imkanınız var. Xalq cəbhəsini seçə bilərsiniz. Orada hakim qüvvələr tərəfində olub, sonra bu partiyaya gələn insanlar demək olar ki, yoxdur. Aşağı təbəqədə ola bilər, amma yuxarı təbəqədə yoxdur. Yox, istəyirsiniz bunu da normal sayırsınızsa ki, o tərəfdən gəlir Rüfət Səfərov kimi, Gültəkin Hacıbəyli kimi, bax bu gün Əli İnsanov və yaxud da Hüseyn Abdullayev, bu insanlarla da fəaliyyəti məqbul bilirsinizsə, onlarla birgə davam edin. Yox, elə insanlar çıxır ki, mübarizədən yayınmaq üçün əldə bəhanə tutur ki, bunlar da müxalifətdə kim vurulur ona qucaq açır. Bu bəhanələrlə mübarizədən yayınıb İlham Əliyevə dəstək verəcəksə, onda elə Azərbaycanda başınıza gətirilən o haqsızlıq haqdır, haqsızlıq deyil. Yəni biz bu sistemi dəyişmək istəyiriksə, sistemə qarşı ardıcıl mübarizə aparan insanlara düşmən münasibət göstərməməliyik və heç kim də bu gün o insanları dəstəkləməklə və yaxud da digərlərini dəstəkləməklə onların cinayətini ört-basdır etmir. Belə bir müxalifətin səlahiyyəti yoxdur. Burada mənəvi məsələdir. Kim özünə bunu yaxın bilirsə, ağla batan bilirsə, dəstəkləməlidir. Və bu istiqamətdə məncə müzakirələrimiz bizim daha dərinə getməlidir. Bir fikir çalxantısı olmalıdır ki, necə yanaşaq, meyarlarımız necə olsun. O tərəfdə olan tərəddüd keçirən insanlar, insanları cəsarətləndirən mövqelər olmalıdır. Əks halda bu rejimi dəyişmək çətin olar. Biz avtoritar rejimlərin hamısında açıq görmüşük ki, hakim rejim, hakim komanda parçalanması gedir, bir hissə keçir müxalifətə. İndi bizim aydın düsturlarımız, aydın yanaşmamız olmalıdır ki, o insanlar sabahları Azərbaycan bürokratik aparatında rüşvətə, çirkaba bulaşmayan, amma indi siyasi seçimi tutaq ki, olub Heydər Əliyev, İlham Əliyev. O insanlara bir koridor tanımalıyıq. Daha doğrusu meyarlar müəyyən olunmalıdır ki, o insanlar da çəkinmədən, qorxmadan ürəklə keçib xalqın tərəfində, müxalifətin tərəfində durmalıdır. Bax, bu istiqamətdə sənin də fikirləri bilmək maraqlı olardı. Tamamilə doğru buyurursunuz Natiq bəy. Mən də sizin dediyiniz fikirlərlə həmfikirəm. Ümumiyyətlə siyasi fəaliyyətin əsas məqsədlərindən biri insanları ətrafında birləşdirmək, daha çox insanı özünə cəlb eləmək, rəqib düşərgəni zəiflətmək, ondan müəyyən qüvvələri öz tərəfinə çəkmək.
cəmiyyətin müxtəlif təbəqələri, qrupların öz tərəfinə çəkməkdir. Və burada əgər biz siyasi fəaliyyətlə məşğul oluruqsa, müəyyən bir bariyerlər qoyub, ancaq təmiz, kristal adamları ətrafımızda birləşdirmək istəsək, müəyyən bir bariyerlər yaratsaq, orada nə vaxtsa Yeni Azərbaycan Partiyasının üzvü olmuş və yaxud o hansısa bir vəzifədə işləmiş adamları qəbul eləməsək, bu mübarizəni biraz da çətinləşdirər. Siz dediyiniz kimi, rəqib komandanı əks düşərgəni daha da gücləndirər. Çünki orada olanlar da fikirləşəcək ki, biz onsuz da ora getsək də bizi qəbul eləməyəcəklər. Elə ən yaxşısı burada qalıb sona qədər müdafiə olunmaqdır. Əksinə mən belə fikirləşirəm ki, elə bir bizim mesajlarımız olmalıdır ki, onları ürəkləndirsin. Hətta müəyyən güzəşlər də verilə bilər ki, kimsə vaxtında tövbə eləyib xalqın tərəfinə keçəcəksə, korrupsioner rejimdən, antimilli hökumətdən uzaqlaşacaqsa, sülalə hakimiyyətinə xidmət eləməkdən uzaqlaşacaqsa, gələcəkdə ona müəyyən güzəşlər ola bilər. Cəzası yüngülləşdirilə bilər, çox sərt cəza verilməyə bilər, müəyyən amnistiyadan istifadə eləyə bilər və s. Əksinə, biz onları stimul verməliyik ki, hamı xalqın tərəfinə keçmək imkanı əldə eləsin. Ona biz qarşısını kəsib sonra da desək ki, niyə xalqın tərəfinə keçmişsəm, bunda ədalətli mövqe ola bilməz burada. Mən də bu fikrin tərəfdarıyam ki, elə bir model seçilməlidir ki, hökumətdə təmsil olunan, Yeni Azərbaycan Partiyasında təmsil olunan, böyük cinayətləri olmayan insanlar müəyyən bir şərtlər çərçivəsində müxalifətə qoşulmaq imkanları olsun. Yaxınlaşmaq imkanları olsun.